Eurovision 2011'in galibi Eldar Qasımov bu il müsabiqədə birincilik qazanan Conchita Wurst haqqında fikirlərini paylaşıb. İfaçı sosial şəbəkədə Conchitanı müdafiə edərək onu bəyəndiyini bildirib. Başqalarının sənin haqqında dedikləri məni maraqlandırmır. Xeyr, mən səni sevirəm Conchita. Artıq bu mənasız söhbətlərdən bezdim. Sən o lənətə gəlmiş mikrofonu götürdün və Eurovision müsabiqəsini fəth etdin. Mənim vecimə deyil, nə deyirlər və nə deyəcəklər. Fakt odur ki, dünyanın yarısı onun ayaqları altındadır. Bu pisdir və ya yaxşıdır. Buna biz qərar vermirik və yaxşı ki, biz qərar vermirik. Şadam ki, qaliblər sırasına qatıldın. Səni təbrik edirəm, əzizim. Qeyd edək ki, Avstriya təmsilçisi Conchita Wurst bu il Eurovision mahnı müsabiqəsində birinci yerə çıxıb.